Dövlət pambıqçılığın inkişafını dəstəkləyir. Təhvil verilən pambığın hər tonuna görə fermerlərə 100 manat subsidiya ödənilir. Bundan başqa fermerlərdən pambığın alış qiyməti də artırılıb. Pambıq istehsalı və emalı ilə məşğul olan şirkətlər məhsul yığım ərəfəsində pambığın alış qiymətinin artırılması barədə qərar qəbul ediblər. Əldə olunan razılaşmaya əsasən pambığın növlər üzrə mövcud alış qiymətləri hər tona 50 manat olmaqla artırılıb. Qərara əsasən artıq bu ildən başlayaraq qəbul məntəqələrinə tərfi verilən pambığın birinci sortunun hər tonunun qiyməti 650 manatdan 700 manata, ikinci sort pambığın alış qiyməti 630 manatdan 680 manata, üçüncü sort pambığın alış qiyməti 590 manatdan 640 manata və dördüncü sort pambığın alış qiyməti 550 manatdan 600 manata qaldırılır. Və pambığın alış qiymətinin hər tonunun 50 manat artırılması təbii ki, fermerlərə bu il kifayət qədər əlavə qazanc gətirmək deməkdir. Məlumat üçün bildirək ki, 2020-ci ildə Azərbaycanda 336 min tondan artıq pambıq istehsal olunub. Bu, son illər pambıqçılıqda qeydə alınan ən yüksək məhsuldarlıqdır.